və bu nə qədər davam edəcək bilmək olmaz amma Trump gələrsə dayaña bilərmi deyə bu suallar və buna dair fikirlər yayılmağa başlayıb. Niyə? Çünki Trump bu gün açıqlama verdi. Qeyd etdi ki, mən e, Vladimir Putinlə söhbətim zamanı Rusiyanın Ukrayna qarşı müharibəyə başlamasını bir neçə il ləngidə bildim. Rəşhvəşdətləri səbək prezidenti Donald Trump açıqlamasında qeyd edib ki, Putinlə danışdım. Dedim ki, bunu etsən, bədəlinə ağır ödəyəcəksən. Bu bir fəlakət olacaq. Trumpun fikrincə, Putin ona bəlkə 10% inandı, lakin bu müharibəni dondurmaq üçün cəmi 10% kifayət edir. Bundan əlavə Trump əmin edib ki, əvəldə qalsaydı Ukraynada müharibənin qarşısını ala bilərdi. Trumpun bu sözləri isə diqqəti 2024-cü ildə Birleşik Shtatlarda keçiriləcək prezident seçkilərinə yönəldir. Çünki ənənəvi olaraq Respublikacılar partiyasından seçilən Birleşik Shtatlardakı prezidentləri Rusiya ilə münasibətlərdə daha loyal davranıblar. Odur ki, 2024-cü ildə Donald Trump yenidən prezident seçiləcə, seçiləcəyi təqdirdə Ukraynada müharibənin nəqibəti necə olacaq? Buna dair suallar artır. Əks təqdirdə demokratlar hakimiyyətdə qalarsa vəziyyət hansı formada davam edəcək? etiballar üzrə sujetimiz var izləyək Donald Trampun müharibənin qarşısını ala biləcəyi ilə bağlı fikirlər səsləndirməsi ilk hal deyil. Sabit prezident müharibə başlayandan bəri dəfələrlə münaqişəni qısa müddətdə bitirə biləcəyini bildirir. Respublikacılar partiyasının hazırda ən böyük namizədi olan Trampın Rusiya-Ukrayna ilə bağlı sözçüdə mövqeyi isə təsadüfi deyil. Belə ki, Amerika Birləşmiş Ştatlarında siyasətçilərin bir qismi Rusiyayla rəqabət aparmağa uyğun görsə də, Rusiyanın tamamilə parçalanmasını istəmir. Xüsusilə Respublikacılar hesab edir ki, Moskvanın müharibəni uzacağı təqdirdə Avropada siyasi və iqtisadi tarazlı qozulacaq. Hazırda Almaniya və Fransa Avropada Amerika Birləşmiş Ştatlarının müstəsna liderliyini qəbul etmək niyyətində deyil. Bunu Fransa prezidenti Makronun Çinə səfərindən sonra verdiyi açıqlamalar əyani sübut ola bilər. Qoca qitənin iki böyük gücü hesab edir ki, Rusiyanın tamamilə məğlub olması Amerika Birləşmiş Ştatlarının Avropadakı diktəsini bir qədər də artıracaq. Bu da növbəti mərhələdə Vaşinqtonla Paris və Berlin arasında çatların yaranması, kollektiv Qərb'in parçalanması ilə nəticələnə bilər. Görünür muhafizəkarlar da davalanları yaxşı başa düşür və bu ssenari ilə razılaşmırlar. Məs bütün muammillər 2024-cü il prezident seçkilərində Avropanın bir sıra ölkələrinin Trampı dəstəkləyəcəyinə işarə edir. Əgər Tramp təkrar kazansa bile Ukrayna-Rusiya savaşını bitirmək üçün yapacağı hər hərəkətdə yanında mütləq müttefik ölkələr alması gərək məkdir. Əsas burada Avropa ölkələrinin, Avropa Birliyi ölkələrinin Ukrayna-Rusiya savaşını bir an önce bitmesini isteyen ülkeler olduğu anlaşılmaktadır. Çünkü e, Rusya'dan e, aldıkları doğal gaz ve petrol oranlarını %90'lara varacak kadar azalttıkları ancak daha pahalı fiyatlarla başta Amerika Birleşik Devletleri olmak üzere başka ülkede, ülkelerden tedarik ettikleri de hatırda tutulmalıdır. Dolayısıyla 6 ay içerisinde eee Rusya-Ukrayna savaşı sona ermezse Avrupa ülkeleri ekonomik ve siyasi nedenlerle bu savaşın bitmesini isteyecek ve Zelenski'ye baskı yapacak ülkeler olarak öne çıkacaklardır. Putin bütün ambargolara rağmen halen savaşı sürdürebilme imkan ve kabiliyetini çok kuvvetli olmamakla birlikte orduları yine de sürdürebilmektedir. Ancak Avrupa ülkeleri Zelenski'ye yapmış oldukları desteklere rağmen halen Ukrayna'nın bir başarı elde edememesi Avrupa'yı endişelendirmektedir. Çünkü e, uzun vadede hatta 6 ay gibi bir vadede e, ekonomik ve siyasi olarak e, bu savaşın ülkelerine olumsuz etkileri olacağını bilmektedirler. Buradan hareketle Avrupa ülkeleri Zelenski'ye baskı yaparak bir şekilde masaya oturması ve Putin'le bir şekilde anlaşmasını isteyecekleri değerlendirilmelidir. Anlaşılmakta olan şu ki Putin'in yapmış olduğu çalışmalar kendi sahasında orduları Ukrayna karşısında çok da başarılı olmasa da karşısındaki Ukrayna ordularının Avrupa ve Amerika'nın desteği olmadan bu savaşı sürdüremeyeceği de aşikardır. Dolayısıyla Avrupa ülkeleri e, ekonomik ve siyasi kaygılarla ki e, bir siyasi e, kaybı Avrupa ülkeleri göze alamayacaklardır. Buradan hareketle hem siyaseten e, Rusya'ya karşı kaybetmemek hem de ekonomik olarak halkın karşısında mevcut yöneticiler zorda kalmamak için bu savaşın bitirilmesi için girişimlerde bulunacak olan kesim Trump'tan ziyade Avrupa ülkeleri olacaktır. Donald Trumpun prezidentliyə seçiləcəyi təqdirdə müharibəni bitirəcəyi və Rusiya ilə əlaqələri müəyyən mənada düzəltmək istəməsi isə aid olduğu partiyanın ümumi strategiyasıdır. Belə ki, Birləşmiş Ştatlar tarixində Respublikacılar partiyasının prezidentlərinə nəzər yetirdikdə görərik ki, Amerika Birləşmiş Ştatları və Rusiya əlaqələri həmsesseri, həm də Federasiya dövründə müəyyən mənada stabil olub. Üsəlik bunun fərqində olan Kreml də Ağ Evdə mütəmadi olaraq Respublikacıların olmasını istəyib. Hətta 2020-ci il Amerika Birləşmiş Ştatları prezidentliyi seçicilərində Rusiya prezidenti Vladimir Putin Respublika açıq namizə Donald Trampı müəmmən adda dəstək olub. Bu səbəbdən Donald Trampın yenidən prezident seçilməsi Biden administrasiyasından sonra pisləşən Rusiya-Amerika Birləşmiş Ştatları münasibətlərinin bərpasına gətirib çıxara bilər. Bütün bu amillər isə 2024-cü il seçicilərində namizə də olacağı təqdirdə Moskvanın yenidən Trampı dəstəkləyəcəyi ilə bağlı iddiaların güclənməsinə səbəb olur. Maraqlıdır ki, Birləşmiş Ştatlarda 2024-cü il prezident seçkilərində Donald Trampla yanaşı hazırkı prezident Joe Biden də namizədliyini irəli sürəcək. Amma ekspertlərin fikrincə, son dəfə respublikaçıları məğlub edən demokratların bu dəfə seçilmə şansı xeyli azdır. Bu isə Donald Trampın seçkilərdə üstünlüyünü müəyyən mənada ələ alması ilə nəticələnə bilər.